Bırakın dinleyiciler, bugün sizleri öten illerin bir musiqi meclisine sevdiracaq. Adları, çalgıları, oxumaları, hamınıza tanış olan gözəl sənətkarların ömrünün unutulmaz bir parçasına qonaq olacaqsınız. Ötən günlərin şirin xatirələri vərəqlənəcək. 1963-cü ilin bir yar günü. Seyid Şişinski, Xan Şişinski, Qurban Qimov, Mirzə Mansur, Fikrət Əmirov, Həqiqət Rısaeva, Yavər Kələntərli, Bəhrəm Mənsurovun həmişə qonaqqara üzünə açıq olan evinin mehmanı idilər. Bu cür adlı-sanlı, sinəsi bulaq sənətkarlar bir yerə yığılanda təbii ki, söhbət musiqidən, musiqimizin işıqlı səhifələrindən, unudulmayan hadisələrdən, şirin nəğmələrdən, muğamlardan gedir. Elə o uzaq yay axşamında saatlar hiss olunmadan ötüb keçirdi. Noğullu nabatlı süfrənin ətrafına toplaşmış bu böyük sənətkarlar söhbət edirdilər. Ancaq musiqimizə, gözəl sənətkarlarımıza sevgi ilə dolu söhbətlər elə 1963-cü ilin o yay axşamında qalır. İllər çox şey aparır. Saçların qalığını, yerişin itliyini, gəncliyi aparır. İllər apardıqlarının əvəzində insanlara müdriklik bağışlayır, həyat təcrübəsi bağışlayır. Keçən günə gün çatmaz, çalasan günü günə. Bir el bayatısı belə söyləyir. Görən, hərdən adi məntiqlərin əksinə olaraq, ötən günü canlandırmaq, geri qaytarmaq olarmı? 1963-cü ilin yay axşamından, o məclisdən, bugün bizə tək bir fotoşəkil yadigar qalıb. Qərarı aldıq ki, bu axşam o şəkli, o uzaq yay axşamını canlandıraq. O gözəl sənətkarların müxtəlif illərdə, müxtəlif məqamlarda lentə alınmış söhbətlərini topladıq. Bu ayrı-ayrı söhbətlər arasında ortaq nöqtələr tapmağa çalışdıq. Və elə elədik ki, müxtəlif illərin yadigarı olan bu söhbətlər bir nöqtədə qovuşdu. Bəhrəm Mansurov Azərbaycan xalq musiqisini ürəkdən sevən, ona böyük hürmət edən və hətta deyərdim ki, keşiyində bir əsgər kimi inamla dayanmış sənətkarlarımızdandır. Tarzan Bəhrəmin əsl mənada öz mizrabı, öz sarı simi və özünə məxsus olan güclü biləyi vardır. Mən dəfələrlə onun məlahətli çalışısından xanəndələrimizi ustalıqla müşayiət etdiyindən xeyli ləzzət almışam. Yeri gəlmişkən demək istəyirəm ki, Bəhrəmin bir xüsusiyyəti də var ki, onu Respublikamızın başqa tarzanlarından aid etmək çox çətin deyil. Çünki onun öz üslubu, daha doğrusu öz sənət mənliyi vardır. Bax, elə buna görə də Bəhrəmin çalğısını biz hamımız alqışlayırıq. Tarzanlarımızın içərisində Bəhrəmin sənət cığırına mən çoxdan xüsusi hörmət bəsləyirəm. Və onun muğam sənətimiz, xüsusən gənc muğənnilərimizin yetişməsi və inkişafı üçün çəkdiyi zəhmətini yüksək qiymətləndirirəm. Bəhrəm Mansurov özündən qocaman,
xalq ustadlarımız Qurban Primov, Seyid Şuşinski, Xan Şuşinski və başqa sənətkarlarımızla birlikdə xalqımızın muğam sənətini bəzəyir. Mən Bəhrəmlə sənət dostluğuna təhv edirəm. Fikret müəllim, mənə verdiyi 100 qiymətə görə sizə çox təşəkkür edirəm, minnətdaram. Mənim də tarçalan sənətkar olmağıma mən minnətdaram əmim Mirzə Mansura. Hər halda Qurban dayı eyləşib məclisdə tarçalan tərifləmək böyle bir böyük şeydir. Qurban dayı həmişə Mirzə Mansuri göklərə qalxızır, həmişə tərifləyir. Mirzə Mansur gözəl çalgıçı və tər ustasıdır. Onun biləkləri güclü, mizrapları sambarlıdır. Mən onun çalmağından doymaq bilmirəm. Mirzə Tarın anasıdır. Onun qulaq burmasını görən tar çətin ki, qəpli eyləsin. Mirzə Mansur həm yaxşı insandır, həm də yaxşı sənətkardır. Mirzə Mansur həm də gözəl tar ustasıdır. Onun tarlarından Misirdə, İstanbulda, Parijdə, muzeydə nümayiş etdirilir. Mirzə Mansur deyir, tar düzəldəndə əvvəl gəyir onu ağacın seçəsən. Tarın çanağı ağacından olur. Qolu qozdan olar, kəlləsi də qozdan olar. Qulaqları da armud ağacı gərək olsun. Atam çox musiqi pərəst idi, musiqini çox sevərdi, həvəsi var musiqiyə. Meşhur çalanlardan Mirzə Sadı, Mirzə Fərəc, Köhnə Lazır, sonra həmişə də onlar burada var. Və hər yerdən də oxuyub çalan gəlsəydi, gələrdilər bizim evdə olar. Həmişə bura musiqi ocağı olurdu. Mirzə Mansurun sözünün qüvvəti, bizim ev həmişə musiqi ocağı olub, babam, atam, hamısı musiqi ilə məşğul olublar. Onlardan mənə yadigar qalan köhnə qədim vallardır. Onlardan istəyirəm birini oxuturam siz üçün. Ələsgərin bir məzəli bir təsnifi var. Arzu bir sözüm var,
Mən onlardan o qədər saxlamışdım ki, 500 dənə. Aparan apırdı, sınan sındı. Mən nə bilim ki, bizim bu hökumət bir belə bizə qiymət qoyacaqdır. Bu vallardan götürüb pambığa büküb saxlayıb. Az çox yenə saxlamışam. Tək-tək var. Neçəsi Cabbarın kimdən yaxşısı var. Ələşkərin kimdən var. Məşə Məhəmmədin kimdən var. Keçəçoğlu kimdən var. Az-az da bu aşıqların kimdən var, Gürafı aşıqlarından. Mən xatırlayıram nəyə? İndi o vaxtdan yaxşı dolanıram. Ölüm yaxşı, maşınım yaxşı, uşaqlarım yaxşı. O vaxtı canlığım yadıma düşür, bu dövləti zadı, heç zadı istəmirəm, deyirəm ki, o vaxtım olaymış. Amma məndən sıvayı da çox adamlar deyir. O radyoda qulaq asanlar, əşi deyir, plastinkamızı çalırdılar. Ləzzət aparmışıq deyir, yadımıza düşdü, o qoca adamlardan zadıdan en çox dövlər. Mənim özümə ləzzət edir. Sizin canınız üçün doğrudan elə bilirəm ki, 20 yaşlıyam. Elə bilirəm ki, təzə gəlmişəm dünyaya. Qurban dayı, nisbətən məndə bir təzə val var. Onu bir 30 il bundan qabaq, tarda süt çalmışsınız, oxuyanda bülbül oxuyub. Siz deyirsiniz, məndə yoxdur val. Onu indi oxutırıq, qulaq asarıq. Gedəndə o valda bağışlayıram sizə, aparar sözünüz. Çatdı ki, Seyid Rüstəmov, Üzeyir və mən Səlyanovski qazarmanı biz öhdəçiliyə götürdük. Ora gedib zabitlərlə dərs keçirdik. Bir gündə gedəndə tramvayla gedirdik. Səlyanovski qazarmanın aşağı tərəfə fayton gəlirdi, orada bizi qaldırırdı yuxarı, dağı çıxırdıq. Orada zabitlərlə dərs keçməyə başlayırdıq. Seyid Rüstəmov o günlər azarlı oldu, xəst oldu, gedə bilmədi. Zeyir bəylə mən gedirik. Çox hava xoş, mürgüzar gün.
tramvayda gedirik. Birdən hava tutuldu, gök gürüldü, bərk bir yağış yağdı. O vaxtı yağış yağanda küçələrdən sel gedirdi. Cəmaət hambal dalında keçirdi bu taydan o taya. Biz qaldıq belə, düşdük tramvaydan, gördüm dalda bir tramvay gəlin, Üzeyir bəy, gəl əyləşək o biri tramvaya, çıxaq gedək, yağış bizi əldən saldı. Dedi ki, yox, indi biz tramvaya əyləşsək, bizi toqdılar, gəl elə çıxaq gedək. Pəs su necə keçək? Üzeyir bəy ayaqqabısını çıxartdı, balaqların çirmələdi. Mən də Üzeyir bəyə baxdım, gülə bilmirdim, qorxurdum Üzeyir bəy hirslənər. Mən də ayaqqabımı çıxartdım, balaqlarımı əlimə tutub, yapışdıq Üzeyir bəylə, əl-ələ keçdi. Xeyləx gedəndən sonra fayton gəldi, ayaqqabılarımızı əlimizə, Səliyanışı qazanmaya getdik. O günü bizim dərsimiz zabitlərlə ancaq paltar qurutmaq, ayaqqabıları qurutmaq, eləncəyi də bizi yola saldılar, çıxdıq gəldi. Sonra dedim ki, Üzeyir bəyə, gəndən baxanlar bizə gülərlər. Deyərlər ki, buna bax, bu yağışlarım nə müsibətdir, nə olub, hara gedirsiniz? Gəl qaydaq, dedi ki, indi gülərlərsə, vaxt olacaq bunu qələmə alıb yazacaqlar. Vaxt olacaq buna qiymət verəcəklər ki, bax, işləyən belə olar. Canın əsirgəməz, iştəliyin götürmüsən boynuna, gələk o işi yerinə yetirəsən. İndi gülərlər, amma onda vaxt, vaxt gələr, çatar, onda başa düşərlər ki, biz nə üçün gedir? Üzeyir bəs, dirijor idi, radio studiyada. Qolunda bir iri saatı vardı. Həmişə bir söylürdü ki, Üzeyir bəy, bu iri saatı sən də bu təzə çıxan saatlardan al da. Bir dəxə o mənim dədəmdən qalıb. Mən ona həmişə baxanda dədəmi yad edirəm. Bir günləri mən də bayırda bu dilni saat vardı. Ona ip bağlayıb, assın boynundan, ürpəyə saldım üstünə. Oxuyan zamanda, o saatına baxanda, mən də bu boynumdakını çıxartdım baxmağa. O bərkdən baxmayaraq ki, mikrofon açıqdı, bərkdən gülməyə başladı. O qədər güldü, dedi, pəs o nədir? Dedim, bu da mənim babamdan qalıb. Haçar buna baxanda babamı yad edir. Üzeyir bəydə məzəki sözlər çoxdur. Ancaq o dahi, o milayim, o üzü gülər, o qəlbi yumuşaq insanı bir də döyrən yetirməyəcək. Bəlkə ondan artıq olacaq, yaxşısı olacaq. Amma Üzeyir bəy ola bilməyəcək. Yavər xanım, yaxşı olardı ki, Üzeyir bəy xoşladığı təsiflərin birini bizim üçün oxuyaydı, qulaq asaydıq.
kim dolanıp qarım olur. Ol benim sevgili cana onim olur. Dertlerim gözlerim üstte onu ben Dertlerim gözlerim üstte onu ben Ölerim elden eğer gitse beten Beten nimetir tanılmaz La halefler ona kurban olmaz Beten ecdadımız ümmet verdir Beten ecdadımız ümmet verdir Vətən evladımızın məskənidir Vətəni sevməyən insan olmalıdır Olsa o şəxsi də vicdan olmalıdır Yalnız amanın Canım əmman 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 Yavva xanım, meclisliklər hamısı bilir ki, siz Şirvan xanəndəsi Mirzə Məhəmməd Həsənin oxuduqlarını oxuyursunuz. Elə bu təsnif də elə Mirzə Məhəmməd Həsənindir. Mən Mirzə ilə 1913-cü ildə Şamaxıda görüşmüşəm. Mirzə o zamanları yeni xəbər çıxmışdı ki, Mirzənin gözləri tutulubdur. Bəli, iş belə düşdü ki, neçə gündən sonrasına bir toy məclisində Mirzə ilə görüşdük. Mən də bir balaca, özümə görə də müxtəsəri bir şey okudum onun ötəri. Sonra qulaq asdı, qulaq asandan sonrasına çağırdı, orada xidmət eləyənlərə dedi ki, axşam mən də gələcəyim toy məclisinə. Məni ağa məcbur elədi ki, mən onun toy məclisinə gəlim. Və sonra mən Mirzədən yaxşı məlumatlar topladım.
Mirza gördüyüm musiqi şünasların, gördüyüm xanəndələrin heç birisinə bərabər mən onu tuta bilmərəm. Çünki bu adam ən biriminci xanəndə və çox gözəl təbə malik bir şəxsdir. Ağa, söhbətimiz çox qəşəngdi. Çox maraqlı qulaq asırdı. Yaxşı olar ki, bir dənə Mənsuriyə oxuyaydınız, meclisimiz biz də şən olaydı. Fikret müəllim, bilirsiniz də, bu 75 yaşında Mənsuriyə oxumaq nə hünər aparır. Yaxşı olar ki, vala bunu yaza biləydik. Çarga çox ağır malandır. Həm də oxuyan üçün ciddi imtihandır. Çargahı səsi yüksək depozona malik olmayan xanəndə oxuya bilməz. Çargahın bəzəyi və qaymağı Mansuriyyədir. Böyük konsertlərdə və məclislərdə çargahı mayədən başlasan dinləyənlərə tez yolar. Bilirsən, buna görə də məclisi ələ almaq üçün xanəndə Mansuriyyədən başlamalıdır. Mansuriyyəsiz çarga isə günəşsiz torpağa bənziyər. Mən də elə tarih kök eləmişəm ki, bir dənə çalın, ağa sən oxuyasın, qulaq asaq. Bağdatda xurmalıqlar, suda üzər balıqlar, nə elə istəyə olmasın, nə belə ayrıqlar. Aşıq o gün olaydı, zülfün düğün olaydı. Yarından keçən günlərimin biri də bugün olaydı. Doğru deyiblər, ondakı yaşım olaydı, indiki başım olaydı. Şirvanın küçələri, damlaşır beçələri, yer həsrətin çəkirəm bu üzün gecələri. Araz başdan azalmaz, tərlan gəlib qazılmaz. Azalsa dərd azalar, məhəbbət heç azalmaz. Hara naşi əlindən, atmır daşi əlindən. Ürəyim şikayət edir gözümün yaşı əlindən. Aşıram aşırlara, zülfü dolaşırlara, dərdindən dəli olaram, qoşurlam aşıqlara. Qırmızıdır kürkün yar, çıx küçədə görkün yar. Sevib ala bilmədi, yerə girsin börkün yar. Sandıq üstü piləydi, bu gələn təzə bəydi. Sevib yüyə durmadım, bu necə yar deməkdi. Dağa girdim dar üçün, bir nar dərdim yar üçün. Yarım bir bəxa çıxdı, heyfim gəldi nar üçün. Bunu Zeybəyə danışanda elə belə şikəstələrdən söz düşürdü, yazırdı. Dedim, ay Zeybəy, pəs belə heyfim gəldi nar üçün. Dedi, bir vəfə yerə, nəyin ki nar, narın qabığı da xayifdir. Sevdi gərək insan vəfalı ola. Dağa girdim əzəldən, dəstə tutdum xəzəldən. Bilseydim, bafım budur, dost olmaz məzəldən. Susəmbər suda səni. Saxlasın xuda səni, əlacım o yerə qaldı, görəm yuxuda səni. Evləri yaxın yarın, boyuna baxın yarın, gözəllik göz götürmür, heykalın taxın yarın.
Mıxay əkdim ləgəndə, mıxay boynu ləgəndə, bir cüt qurban kəsərəm, əlin əlimə deyəndə. Mıxay əkdim dərz oldu, sözüm xana ərz oldu, mən sevdiyim yad apardı, ölüm mənə fərz oldu. Bahça bar üstən gəlir, heyvan nar üstən gəlir. Niçin bu mahnıların hamısı yar üstən gəlir? Cümə günlər meşidə çox adam yığılırmış. Biri çıxır minbərə, deyir ki, kim arvadından razıdır, əyləşsin. Kim nə razıdır, qalsın ayağa. Bu meşiddə olan cəmaət hamısı gürrahla ayağa qalxırlar. Baxırlar o yana, bu yana, sağa, sola görürlər ki, üzə bir kişi əyləşib. Bu kişiyə yaxınlaşır, bunun üçün çıxasın, cırırlar ki, əkşi, sən ömrün çoxun keçirtmirsən, gör nə qədər arvaddan razısan ki, bu paltarından bizə təbərrik verginə. Hələ sən arvadından gör necə razısan ki, gör təbərrik alırıq səndən. Bir hay hay, səhv edirsiniz. Arvad vurub bombamı sındırıb ayağa qalxa bilmirəm. Qənəfil haça bətdi, sana gör neçə bətdi. Çəkəsən yar dərdini görəsən necə dərdi. Qızıl üzüyü dər varmaq, ürəyimə vurdun qarmaq. Sevdim vəfası çıxdı, mənə qaldı yalvarmaq. Qaşım minaya dəgər, gözlərim minaya dəgər. İl var bir günə dəyməz, amma gün var minaya dəgər. Yavva xanım, 35-ci il yadıma düşdü, bu adı müdafiə evi deyirdilər, filarmoniyada. Konsertdir, yadıma gələr. Orada şikestə oxuyurdular. Siz oxuyurdunuz, Həqiqət xanım oxuyurdu, Cabbar oxuyurdu, Seyid oxuyurdu. Sonra da hamısı bir cərgədə eyləşdilər. Qarabağ şikestəsi başladılar oxumağa, hərə bir ağızda. O gəldi, yadıma düşdü. İndi Həqiqət xanım, yaxşı olardı ki, siz də bizim üçün bir dənə mahnı oxuyaydınız, qulaq asaydık.
Bizim muğamat sənəti dərin sənətdir. Cəbbəri rəhmət istəyirdi, muğam elə şeydi, hər gün, hər saat yeri örgənəsən. Örgənmədin, arxada qalarsan. Bir dənizdir, derdi, bir vedirə su mən oradan götürmüşəm. Xanəmi, mən xanəmi tanıyıram 30-cu ildən gəlirdilər, bu Filarmoniyada, Domabaranda konsert verirdilər. Mən də bunlarla İştirak edirdim, ayrı oxuyanlar çalırdım. Heç vaxt doymurdum xanəminin oxumağından. Ona xanəmi ona görə deyir ki, o qədər onun xatirini istəyirdilər ki, hamısı elə əmi kimi deyirdilər ona. Yaxşı olardı ki, bizim bu meclisdə də xanəmi bir dənə qara tellər mahnısını oxuyaydım qulağa seydik. Çıb seyrana gəlsin Badı səba söylə mənim yarimə Gözəllər çıb seyrana gəlsin Təxaf eyləməsin İşrət çağıdır İçilir hər yerdə peymana gəlsin Parmağımda xatənəm, belində kəmər, tənində güşvarə, düymə tamam cər. Qərb olsun yaşla alat sarasın. Qərb olsun yaşla alat sarasın, nazilə sallana sallana gəlsin, ay dəb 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 Zakir tək yanmağa əşq ateşinə Mərd mərdanə gəlsin, aman aman
gözüm səndədir, öncəsinə beni bağlama, qarət eylər, qarət eylər. Aman, qafara dayan, qarət eylər. Bəhrəm müəllimin çalmağın bir mən yox. Bütün Azərbaycan xalqı, bütün musiqişünaslar onu çox sevirlər. Hətta başqa ölkələrdən ona sağ ol deyib məktublar yazırlar. Ona ruh verirlər. Bunların da hamısının səbəbi mən elə bilirəm, Münəvvər xanımdır. Münəvvər xanım onu əsən küləklərdən qoruyur. Çalmağa gedən günü onun nazın çəkir. Onu yola salanda deyir, get Bəhrəm, uğurlar olsun. Get, yaxşı çal, mizrabı möhkəm vur gina. Bu mənim bu sözlərim gələcək nəslimizin cavanlarına yadigar olsun. Ki həyatda, evdə həyat yoldaşı ilə xoş keçməsə, acı keçsə, çalmağa gedən heç bir vaxtı düzgün çala bilməz. Çünki qanı qara gedən tar incəlik sevir, naz sevir. Bütün çalğılar elədi. O əmləri evdən gedəndə qanı qara getsəydi, o cürə çala bilməzdi. O həmişə yaxşı çalıb, elə də çalacaq. Bəhrəm, sənə can sağlığı arz edirəm. Çal oğlum, çal! Thank you.
Hörmətli dinləyicilər, siz bu axşam unudulmaz sənətkarlarımız Seyid Şuşinskini, Xan Şuşinskini, Qurban Primovu, Yavər Kələntərlini, Həqiqət Rızaevanı dinlədiniz. Fikrət Əmirovu, Bəhram Mənsurovu eşitdiniz. Onların müxtəlif illərdə lentə alınmış söhbətləri 1963-cü ilin bir yay axşamında qovuşdu. 10 illər, 100 illər ötəcək. Qadlar, ifalar, bu doğma səslər bizim üçün daha əziz olacaq. Bu səslərin xatirəsi könüllərimizdə həmişə ən xoş duyğular oyadacaq. Verilişi Rəfail Hüseynov hazırlayıb. Səs operatoru Gülnarə Ağayeva, aparıcılar Əminə Yusif qızı və Şahmar Ələkbəroğludur. Bu veriliş radio ilə 29 yanvar 1984-cü il radio ilə verilmişdir.